Salam, sabahınız xeyir. Formada qalmağı xoşlayan xanımlar. Mənim indi içdiyim çay Sibirin turbo çayıdır. Hansı ki çəkim, vizual görünüm hamısı qaydasında qalır. Çox qəşəng çaydır. Baxın, atmışam uje bura. Bitki çayıdır. Sizi kökəlməyə qoymur. Əgər arıqlamaq istəyirsinizsə, səhər ac qarına qəbul edirsiniz. Artıq paketi mən yarılamışam. Çox az qalıb, heç bir asılılıq yaratmır. Qətiyyən asılılıq yaratmır. Bu təbii bitki çayıdır. Bitkilərdən hazırlanmış, Sibir bitkilərindən hazırlanmış cana faydalı çaydır. Həqiqətən bunu içəndə gümrahlaşıram. Bədəndə olan toksitləri aradan qaldırır. Yığıntıları, köp hissidir, şişkinlik hissidir, hamısını aradan qaldırır.